Dedim, oxu deyən birini, deyirdim, oxa. Mən də deyirdim, ay bala, mənim səsim yoxdur. Sən deyir, ağlayırdın. Mən də deyir, yalandan oxuyurdum ki, nəmi, əzzi balamı. Ondan sonra sən sakitləşirdin. Sakitləşirdin və elə-elə görüblər ki, həvəsim var da, yəni sonsuz həvəsim olur. Yəni, genetik gələn bir his deyil bu, həm, Öhrət müəllim. Yəni, atada, anada, dayıda, əmrdə belə musiqi sahəsində çalışan olur. Yox, musiqi yox. Atam, demirəm mən, muğam bilinsin, amma muğamları bilirdi. Gözəl bilirdi. Gözəl bilirdi. Ayırırdı ki, bu çağırgahdır, bu şurdur. Yəni, musiqiçi də öyrədi. Anam da, mənim anam Axund qızı olub. Əruzu bilirdi, baxmayaraq ki, ali savadı yoxdur. Bəli. Ən belə çətin görürsən, bir sözü mənim üçün açırdı o sözləri. Amma sonra tar məni rahat bıraxmadı. O bağlanan bağlandım. Bəli, bəli. Görürsün. Çox yaxşı eləyib bağlamışsınız, Möhlət müəllim. Sizin kimi sənətkara bu xalq nail olub bunun nəticəsində. Amma hər halda, hər biriniz ayrı artı bizim üçün çox dəyərlisiniz. Mən bu fikri hamınıza şamil edirəm. Və bir üç vəziyyət var da. Bir kefi kök olanda insan nəyəsə qapılıb çalmaq istəyir, ifa etmək istəyir. Bir naxoş olanda bir nə bilim, bəzən dərdləşmək istəyirsən. Bir də məcburi vəziyyət var da, yəni efir. Hansında daha çox sizdə almır? Mən ümumiyyətlə bədahəti xoşlayan adamam. Bax, bir görürsən, hazırlaşıram. Yəni, ovqatın xoşluğuna, naxoşluğuna dəlalət etmir, hə? Bəli, məşq eləyirəm, gəlirəm, tamam yadımdan çıxır ki, nə məşq elədim. Orada baxıb görürsən, sənə bir gözəl söz deyirlər, ruhlandırırlar səni. Təmiz fikrin dəyişir, başqa bir şeylər gəlir beyni və ifa edirsən, ağlıva deyilir. Yəni, təbdən çox şey asılı deyirsiniz. Bəli, təbdən asılı. Görmək, öyrənmək deməkdir, Möhrət müəllim. Biz bu fikri hamı çox yaxşı bilirik. Bugün biz sizin sayənizdə çox şeylər eşidəcəyik ki, öyrənək. Olar ştatdan kənar bir sual verim. Buyurun. Möhlət müəllim, yola gəlmək, yola gəlməmək eyibdir, yoxsa yoldan çıxmaq? Yola gəlməmək eyibdir. Yoldan çıxmaq eyib deyil. Yoldan çıxmaq, o artıq gedirsən o yolla, çıxandan mısın gör ki, çıxdın yolunla. Sizin növbəti canlı ifanız bizi hansına dəvət edəcək? Valla, istəyərdim bir qara gözlər, Cahangir, Cahangirov. Səgah da orada, Səgaha qonaq eləyim dinləyiciləri, tamaşaçıları. Buyurun, Böhlət müəllim. Davam eləyək. Thank you.
Çox sağ olun Möhlət müəllim. Valla siz danışdınız, tarı danışdırırsınız. Bir dinləyici olaraq deyirəm. Yeni qoşulan bizə izləyicilərimiz, hər biriniz vaxtı xeyirli günü, aydın olsun deyirik. Və bir daha yadda üçün deyirəm ki, Əhməd Bakıxanov adına Xalq Çalı Alətləri Ansamblı bugün bizim qonağımızdır və bu ansamblın bədii rəhbəri, xalq artisti Profesor Möhlət Müslümovun həyat və yaradıcılıq fəaliyyətinin eyni zamanda bu ansamblın keçdiyi yoldan fəaliyyətindən söhbət açırıq. Ümumiyyətlə, Dədə Qorquddan gəlib bizim sazımız. Ümumiyyətlə, simli alətlər, elə bilirəm ki, hər bir ayrı halda bizim genetik yaddaşımızın, təfəkkür tərzimizin ifadəsidir. Və ümumiyyətlə, şərq muğamlarından bizim muğamlarımız nə ilə fərqlənir? Yəni, söhbət Azərbaycan muğamından gedir. Belə bir qənaətdəsiniz ki, yalnız və yalnız tarım pərdəsi ilə, Möhlət müəllim. Bəli, bilirsiniz, bizim tarımız elə inkişaf eləyib ki, bəli. Allah Üzeyir Hacıbəyova rəhmət eləsin. Tarda o kora pərdələr deyirlər. Onları vaxtı ikən ləğv eləməklə bizim tarımızın səs diapazonun gətirdi Avropa not sisteminə eyni səviyyə qoydu. Yəni, digər xalqlarda o pərdələr qalıb. Elə? Qalıb. Bəzi görürsən ki, şərq xalqlarında var o pərdələr. Məsələn, İran tarımında var o pərdələr. Türkiyədə var o pərdələr. Yəni, ama biz o pərdələri götürməklə nəyə nail olduq əslində? Nəyə nail olduq, mən deyirəm. Deməli, görürsünüz, bugün tarda klasik əsərlər də ifa edirlər. Dünyanın ən böyük simfonik orkestrlərindən. Tar Avropa not sisteminə eyni səviyyədə dayanır. Bəli. Üstünlüyü bunda oldu. Amma yenə də görürsünüz ki, muğamlarımızda da dəyişiklik oldu da. Yəni, muğamların da oxurda güşələrin, bəzilərin götürdüyü görürsən. O pərdələr ləğv eləməklə o pərdələri bizim muğam da təkmilləşdi. Vaxtı ikən Üzeyir Hacıbəyov yığırmış muğam ifaçılarını. Görürsən, hərə bir fikir söyləyirmiş. Sonra onları buraxırmış ki, gedin, məşvərət keçirilmiş. Və sonra özü ümumi məxrəcə gəlib o muğam sistemini, o cədvəli qurdu. Ona görə də bugün bizim muğamlar şərq xalqları içində, muğamların içində seçilir bizim muğamlar. Neçə pərdədən ibarətdir tar, Möhlət müəllim? Tar 22 pərdə. İbarətdir. 22 pərdə. Mən operatorumuzdan xahiş edirəm, Möhlət müəllim, o tarı bir kamerə tərəf tutun. Bir yaxından göstərsin o tarı. Bax, mən siz nəyə soruşmaq istəyirəm? Üzüm tərəfə tutun, zəhmət olmasın. Deyirəm ki, görürsünüz də, 3 ağacın birləşməsində əmələ gəlib tar. Tut ağacı, buradan bura qədər qoz ağacı, aşıqlar da armud ağacından. 22 pərdə. Əsl düzgün səsdə insan səsi 22 pərdəni gəzməlidir, 2 oktava yarım. Əvvəllər görürsən ki, tarım bu pərdəyə qədər səsi çatırdı muğamı oxumağa. Əgər bura qədər çatmırsa, onu qəbul eləmirdilər məktəbə ki. Bir də haradasa 3-4 pərdə səs çatmır. Düzgün insan səsi, yəni bəm registr, orta registr, zil registr. Bunların üçü də var. Möhlət müəllim, sarı sim deyilir. Nə deməkdir o? Hə, bax, o sarı sim, mən də cavan olanda çox şəhəm deyirlər ki, ürəyimin sarı simlə toxundum. Son dövrlərdə biraz başa düşdüm ki, bu nə deməkdir sarı sim? Nə deməkdir, deyin biz də bilək. Bax, sarı sim, mən son illərdə görürsən, sarı simdə çalmağı biraz çox sevirəm. O qədər yumşaqdır, o qədər kövrəkdir, o qədər həzindir ki, sarı sim. İkinci pərdəyə deyilir o. Bax, ikinci sarı sim budur da ikinci. Bir ansasını görürsün, nə tərz? Bir az da tamam edək. İndi bir şey ifadə edəcəm. Siz yalnız sarısını da çaldınız. Hə, sarı. İndi birazdan bundan sonra bir şey ifadə edəcəm sizin üçün. Onu çalışaram sarısını da çox hissəsini çalam. İnşallah. İnşallah. Deyir ki, orada istəyir ki, görsün. O dediyimi sübut edeyim. Bugün sizdən yalnız və yalnız gözəl, xoş mahallar istəyirik. Möhlət müəllim, deyirlər filan kəsin, belə bir fikir var mövcuddur ki, məsələn, filan xanəndənin səsi şurada, Seygahda, nə bilim, Mahur indi də bərkiyib. Tarif haçıları arasında belə bir ayrı seçkilik varmı? Muğamlar doğrudan hamısı mənim üçün əzizdir. İstəyir 7 muğam, istəyir əlavə muğamlar. Amma bizim Seygah ki var, Seygah. Seygah heç bir şərq xalqlarında yoxdur. Seygahın növləri, Seygahın rəngarəngliyi. Əgər bir başqa şərq xalqlarında var seyahlar, amma o yandırıcı, o xallar, o iniltilər, o oxumalar... O yoxdur da, yanaşma tərzi fərqlidir. Yoxdur onlarda. Möhlət müəllim, seyahat dediniz, yeri gəlmişkən, bilmirəm, siz bu fikri mənə neçə illər öncə demişdiniz. Nə vaxt qalıb xatırımda, amma qalıb.
Dediniz ki, mən Seygahı həmişə bizim unudulmaz sənətkarımız, xanəndə Səxavət Məmmədov üçün çalmışam. Allah rəhmət eləsin. Səxavət, Səxavət biz, Babu Fəxrəddin Dadaşov, mən Səxavət, biz Qarabağ məclislərinə gedirdik. Bizim günümüz, demək olar, Ağdamda keçirdi. O axarlı-baxarlı Ağdamda, o kəndlərdə, Abdal Gülablı. Qoy, buyum, mən bunu qeyd edeyim. Səxavətlə bir məclisdə, özü iki günlük məclislər olardı əvvəl. Gördüm, mağar toylar idi, iki gün, üç gün dolurdu Ərdəm. Bir məclisdə 5 dəfə Mirzə Hüseyn Seyyahı sifariş verirdilər. Biz də cavan uşaqlardıq. Deyir, Rüstəm yaşlıydım mən. Görürdüm ki, eyni adam oturub, bir saat bundan qabaq qulaq açırdı o Mirzə Hüseyn Seyyahına. İndi yenə də Mirzə Hüseyn Seyyahı sifariş verirlər. O adam qulaq açır, dedim, Səxavət, gəl biraz dəyişək də, bunlar bir dəfə qulaq açıblar bizim bayaq. Fəxrəddin əmən təzə rəylər tapırdıq, axtarırdıq, təzə iştiriklər tapırdıq, təzə elementlər tapırdıq. Cəmaat da dedi ki, aşıb, bunlar nə qayırır? Onda bilirsiniz, o rəsmi kasetlər, zatlar yox idi. O belə kasetlər vardı, toylarda yazılırdı. Əllərdə gəzirdi bizim kasetimiz. Üçlük, Səxavət, Fəxrəddin, mən üçümüz. Görüntülərdən yaddaşlarda var, Möhlət müəllim? Varsa, biri sizin də evlərdə var, mən elə sizin efirlə müraciət eləm, əgər varsa olar, mən də istəyirəm onu. Həm mənim üçün nostalji istəyirdi, həm də mən istəyirəm onu bugün zamanlar hamısı qulaq açsın ki, o vaxt, özü də tarın kamançanın dəb olmayan vaxtında, o vaxt heç tarın kamançanı fütülərdən çıxarmaq olmurdu. Deyirdilər ki, vay, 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 hanı skripka, hanı gitara, qoymurdular tarın kamançanı məclisə. Amma biz onu aparırdıq, sübut edirdik ki, bax, bizim tarımız budur, cavan idiq da. Çünki elə bir ürəyimizə danmış deyir, bax, bir vaxt indiki zaman gələr, bizim tarımız UNESCO-nun şəhaləti olar. Qoruduq, saxladıq, bütün əzablara dözdük də. Bax, Fəxrəddinlə mən, bəlkə, nə bilim, neçə il işləyirik bir yerdə biz? 40 ilə yaxındır da. Uşaq vaxtından işləmişik bir yerdə. Nə gözəl. Dözdük də, dözdük əzablara, min şükür edirəm. Çox gözəl. Bir təklif eləmək istəyirəm, Möhlət müəllim. Mən deyirəm, bəlkə indi bir canlı ifanızı